Proyekti gözəl olan iki otaqlı mənzil təqdim edirəm. Əsl iki otaqlı mənzil bax bu formada olur. Çox gözəl proyekti var. İlk öncə yataq otağından başlamaq istəyirəm təqdimatımı. Təmiri çox gözəldir. Döşəməsi parketlə döşənib, ölçülər genişdir. Yataq otağının ölçüsü gördüyünüz kimi genişdir və boş sahələrdə paltar dolabı yığılıb yataq mebeli ilə birlikdə. Gördüyünüz kimi kondisioner də var və iki hamam otağı var. Bir hamam otağı da yataq otağının daxilindədir. Az yaşayış olunmuş mənzildir. Keyfiyyətli materiallardan istifadə olunaraq təmir olunub. Qonaq otağını göstərim sizə. 30 kvadrat metrlik qonaq otağı. Yelçəkən proyekti var. Kupçalıdır və burada giriş hol hissədir. Sonda mətbəxi göstərərəm. Çamaşır otağı və ikinci hamam otağı. Qeyd edim ki, ümumi sahə 102 kvadrat metrdir, 5-ci mərtəbədə yerləşir. Burada geniş hol hissədir. Mənzil yerləşir İnşaatçılar və 20 yanvar metrolarının orta intervalında. Qeyd edim ki, mənzili alarkən üzərində 2 ədəd yeraltı qaraj verilir. Yəni şəxsi mənzilin qarajı var. Kupçalıdır, ipotekaya yararlıdır. Gördüyünüz bu mənzilə sahib olmaq istəyirsinizsə bizimlə əlaqə saxlayarsınız. Sağ olun, salamat qalın.